Sizə sağlıq. Nə oldu, düzəlmədiniz siz? Ay, boşuna dönün. Nə qədər ümumi olar, nə qədər dərman var. Ardında dərman var. Nə danışırsınız? Dərman var. Bu xəstəliyə elə adını deyim. Sistem xəstəliyidir ki, əlçək. Eləmişəm. Sistem bozulmuş. Sistemi də eləmişəm. Gedir, qayıdır. Gedir, qayıdır. Axşamlar o deyir. Axşam 6 olan kimi. Axşam 6 olan kimi gəlir. Onda ruh tutursun. 39. 38-9. Məndə olurdu, qızdırmam qalxıdır ki. Neysə. Yox, axşam 6-dan sonra olursa nənəm həmişə deyirdi ki, ruh tutub adamı deməli. Amma öskürür, öz də burunqlarına çıxır. Yəqin xəstə ruhdur, gəl. Biraz xəstədir. Gülək, gülək, içi olur. Sabah, sabah, xoş gəldiniz. Gör kimlər var bizdə, gəlin, gəlin.